Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində mərkəzi yola yaxın belə bir üç otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi həyət daşla döşənib. Yəni bütün əşyalarla bir yerdə satılır. Bura kombi aparatını qoymaq üçün yeridir. Yəni kombi. Yəni gördüyünüz kimi kombisi var. İki daş hündürlüyə tikilib. Yəni pəncərə dəmir barmaqlarla bağlanıb. Heç bir maneə kəsmir. Bura evin dəhlizidir. Bu bir otaqdır. Döşəməsi laminatlı kombi sistem yerləri, kombi sistemi qoyulub. Bu ikinci otaqdır. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Bura mətbəxidir. Ev qupsalıdır. 3 otaqdan ibarətdir. Bu da üçüncü otaqdır. Start qiyməti 69.500, cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.